İyunda Bakıda Avropa İttifaqı Azərbaycan Biznes Forumu keçiriləcək. Bunu Reala ekskluziv açıqlamasında Azərbaycanın Belçika Krallığında fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda Azərbaycan Respublikasının Avropa İttifaqı yanında nümayəndəliyinin başçısı Fuad İskəndərov deyib. Səfir məlumat verib ki, Avropa İttifaqı və Azərbaycan arasında qarşılıqlı, yüksək səviyyəli səfərlər də gözlənilir. Yaxın belə həftə və aylarda biz Avropa İttifaqı ilə çox intensiv əlaqələrin inkişafını görəcəyik. İyun ayında bizdə Avropa İttifaqı Azərbaycan Biznes Forumu Bakıda keçiriləcək və o tədbirə yüksək səviyyəli nümayəndə və yüzlərlə Avropa İttifaqı şirkətləri gələcək. Bu bizim birbaşa tərəfdaşın ən böyük layihələrdir. Yəni bu qaz dəhlizi kimi böyük nəqliyyat layihələri, həmçinin kiçik və orta istehlakçılara böyük təkan verəcək olar bu biznes forum. Sonra isə bizdə çox ciddi pozitiv səfərlər gözlənilir. O səfərlər razılaşdırılandan sonra mən onu sizin vaxtda məlumatlandıracaq. Yəni, bu yay yaxşı mənada Avropa İttifaqı və Azərbaycan arasında qızmar yay kimi